Bildiyiniz kimi dünən Bakı şəhərində çox dəhşətli sıxlıq və tıxac yarandı. Xüsusən cənub istiqamətindən, yəni Səlyan yolu şosesindən, Bibi Heybət məscidi tərəfdən şəhərə giriş problem yaratmışdı. Şəhərin müxtəlif istiqamətlərində tıxac yarandı. Və bir çoxları, dostlar da, tanışlar da, digər sosial şəbəkə istifadəçiləri də paylaşımlar edirlər ki, yol polisi düzgün işləmir, Bakı Nəqliyyat Agentliyi düzgün işləmir və s. və ilə. Amma əslində gəlin baxaq görək nə baş verir. Bütün bu işlərin başında Bakı şəhər halqası, yəni Formula 1-in təşkilatçıları dayanır və son illər onlar əhali arasında bu qədər narazılıq yaranmasına baxmayaraq yenə də Formula 1 yarışlarının uzadılması və s. məsələlər barədə müzakirələr aparırlar, əhali arasında qıcıq yaradırlar və özləri də bilirlər ki, cəmaat onsuz da bezib bu oyunlardan. Amma yenə də təsəvvürün insanların beyninə təsir göstərirlər, əsəbləri ilə oynayırlar ki, yox, biz mütləq şəhəri iflic eləməliyik, siz də əziyyət çəkməlisiniz. Formula 1 təşkilatçıları konkret olaraq özbaşınalıqla məşğuldurlar. Bunu açıq şəkildə deyirəm və qoy özləri də işitsin. Mən dünən yol polisi ilə də maraqlanmışam, Bakı Nəqliyyat Agentliyi ilə də maraqlanmışam. Formula 1 təşkilatçıları, yəni Bakı şəhər halqası özbaşınalıq eləyir. Bakı Nəqliyyat Agentliyini, yol polisini saymır. Bir gün yol polisi açıqlama verir ki, sabah bu yollar bağlanacaq, tədbir filan yerdə olacaq. Sabah baxırsınız ki, Bakı şəhər halqası öz başına şəkildə tamam başqa şeyləri ortaya çıxarıb. Öz başına yol bağlayır, öz başına hərəkəti məhdudlaşdırır, haradasa gətirir beton piltələr düzür. Məsələn, Aznet meydanına artıq beton piltələr düzüblər. Əvvəl yenə plastik piltələr, plastik maniyələr qoyurdular və yol polisi də o pik saatlarda o piltələri plastik olduğuna görə yüngül idi. Çəkib qoyurdu kənara, hərəkəti nizamlayırdı, sonra yenə qaytarıb qoyurdular yerinə. İndi gətirib bu Bakı şəhər halqasının əməkdaşları beton listləri atıblar ora, hərəkət olub iflic. Görün, bunlar nə qədər öz başınadır ki, ayın 24-ü yol bağlanacaq. Dünəndən artıq hərəkəti iflic vəziyyətə salıblar, əhalini narazı və narahat formaya gətirib çıxarıblar. Yəni, bu özbaşınalıqlara son qoyulmalıdır. Düşünürəm ki, ölkə rəhbərliyi bu məsələyə bir müdaxilə etsə yaxşı olardı. Aidiyyatı qurumların rəhbərlərinə bu barədə tapşırıq verilməlidir. Bu özbaşınalıqlara son qoyulmalıdır. Yəni, kimin kefi necə istəyir olmalı deyil. Bu işlərin təşkilatçısı digər qurumları nəzərə almalıdır. Sən necə öz başına durub qərar qəbul edirsən, yol bağlayırsan, yol açırsan, sən kimsən axı? Sən bu trekə cavab deysən, yarış başlayan gündən 2-3 gün qabaq və yarış bitəndən sonra da bu yol təhvil verildi aidiyyatı qurumların nəzarətinə. Sən öz başına necə yol hərəkətini təşkil edirsən, yol bağlayırsan, yol açırsan, sənə bu ixtiyarı kim verib? Ona görə mən istədim ki, bu canlı yayımı edim və dostlar da bilsin ki, bu işlərin başında duran Bakı şəhər halqasıdır və onların əməkdaşlarıdır. Bu işlərlə bağlı konkret olaraq mövqeyini çıxıb açıqlasın, görək ki, bu özbaşınalıq hara qədər davam edəcək. Yol hərəkətinin təşkili və təhlükəsizliyinə cavabdeh olan Bakı şəhərində iki qurum var. Biri Bakı Nəqliyyat Agentliyidir, biri Dövlət Yol Polisidir. Bakı şəhər halqası müvəqqəti bir yarış təşkil edəcək deyə bu iki qurumu saymır. Yəni, bunlarla razılaşdırılmış şəkildə filan küçədə yol bağlanmalıdır. Başa düşdük, informasiyanı aldıq, qəbul elədik. Səhər durub görürük, nəinki filan küçə, bir 15 dənə də əlavə küçəni bağlayıblar. Kim bağlayıb? Formula 1 yarışçıları, iştirakçılar, nədir bu, təşkilatçılar. Yəni, belə özbaşınalıq olmaz axı. İnsanlara söz deyirsən ki, 24-dündən yol bağlanır. Başa düşdük, biz də işlərimizi ona uyğunlaşdırmışıq, 24-dündən sonra şəhərdən çıxaq qaçaq. Sən 24-ü nədir? 17-si, 18-i başlayırsan yol bağlamağa, şəhərdə hərəkəti iflic eləməyə. Alternativ yollarla bağlı bir iş görülmür. Mən dünən bəzi qurumlara məlumat vermişəm ki, ay qardaş, bax, filan-filan küçələrdə alternativ imkanlar var. Sadəcə sizin əməkdaşlar orada xidmət aparmalıdır. Gedib oranı təmizləməlisiniz, orada iş görməlisiniz.
Yəni bunu mən görə bilirəm. Ərazidə xidmət edənlər bəyəm görə bilmir. Təkcə işləmək lazımdır. Əlaqəli işləmirlər deyə bu cür vəziyyət yaranır. Əlaqəli, koordinasiyalı iş yoxdur deyə bax belədir. Necə ki asfaltı çəkirlər sabah Azərsu, Azərişıq, nə bilim Azərqaz gəlir oranı qazır. Bax bu da təxminən belə bir şeydir. Yol polisi bir söz deyir. Bakı Nəqliyyat Agentliyinin bundan xəbəri olmur. Və səhər bax görürsünüz ki, Formula 1-in təşkilatçıları da tamam başqa bir şey ortaya qoyublar. Bu da nə olur? Əhalinin əziyyət çəkməsinə gətirib çıxarır. Ona görə bu işlər koordinasiyalı şəkildə olmalıdır. Başa düşdükdə indi ölkə beynəlxalq təşkilatdır. Formula 1 beynəlxalq bir yarışdır. Razılaşdırmışıq, müqavilə bağlamışıq, hələ gələn ildə keçiriləcək. Keçirilsin. Amma da bu insanların əsəbləri ilə oynamaq olmaz axı. Yəni özbaşınalıq olmaz axı. Elə nizamlamaq lazımdır ki, yarışın o başlanmasına son bir saat qalmışa qədər belə insanlar əziyyət çəkməsin. Yarış başlayandan sonra onsuz da hamı qəbul edir ki, bura bağlıdır, burada yarış gedir. Amma fakt yolda hərəkət mümkün olurla, sən bu hərəkəti iflic vəziyyətdə gətirib salırsan, bu yəni normal bir yanaşma deyil. Ya təşkilatçılıqda nəsə ciddi problemlər yaşanır, ya da təşkilatçılar başqalarını saymır, özlərini nəsə lap üstün hesab edirlər.